Biləsuvar rayonunun sakini, 2-ci qrup Qarabağ müharibəsi 50, Alışov sahibi. 92-ci ildə başımdan yaralanmışam, 2 dəfə əməliyyat olunmuşam. Birinci dəfə sümük hissələri götürülüb, 2-ci dəfə isə qan sızmadan əməliyyat olunmuşam. Demək ki, ömrümün 2-ci qrupda olsam, ömrümün 90% ev şəraitindədir. Yəni, böyük hissəsi ev şəraitində yaşayıram. 2 az yaşlı uşağım vardı, yəni 36 yaşında ailə vurmuşam. Birinin 6, birinin isə 9 yaşlı, 2 az yaşlı övladım vardı. Bir o dövlətin mənə subay ki, vaxtı verdiyi... Neçənci ildə? 2006-cı ildə verdiyi bir otaqlı evdə, indi 4 nəfər ailə ilə yaşamaq qeyri-mümkündür. Yəni, həm uşağın dərsə hazırlaya bilmədiyinə görə, eyni zamanda başımda daim, demək ki, 24 saat mənim başım daim ağır içindədir, yüksək qan təzyiqim vardır. Yəni, bir otaqda həm mən narahat oluram, həm eyni zamanda da uşaqlarım təhsil dərs ala bilmir. Və buna görə də mən hələ 2000 təxminlə 12-ci ildə ayrılmaq qərarına gəldim. Yəni, o vaxtı Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə ev verilirdi. İcra nümayəndəsində, icra hakimiyyətinə müraciət elədim. Evimi gəlib yoxladılar, amma sonradan ev verilmədi. Sadəcə qaynatan sığınacaq verdi bir müddət yaşamağa. İndi daha bu müddətdə artıq yaşamaq, yəni onun doğulanlara ailə qurub, daha artıq çıxmaq vaxtıdır. İndi tək otaqlı evdə mən necə yaşaya bilməm? Sual verirəm sizə. Hörmətli bizim səlahiyyətli rayon rəhbərliyimiz necə yaşaya bilməm? Rayonlarda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin xətti ilə Qarabağ əlillərinə evlər tikilir. Yəni, hal-hazırda elə ev tikilirmi, yeni bina tikilirmi? Yeni bina tikilmir. İcra hakimiyyətinə son vaxtı müraciət elədim. Düzdür, mənə ərzi ilə müraciət eləyib ki, daha doğrusu prezident aparatına müraciət elədim. Mənə icra hakimiyyətindən bildirdilər ki, belə bina tikilməyəcək, amma sənin üçün amma məktubu bu cür yazdılar ki, dövlət sosial müdafiə fondunun xətti ilə ev tikilsə, onda sənin məsələyə baxılacaq. Eyni zamanda da bizim bu hörmətli nazirimiz qərar çıxarıb ki, evi olmayanlara ev verilsin, alınıb verilsin, yaxud da icra hakimiyyət tərəfindən heç olmasa torpaq alınıb, ev tikilsin ki, rayonda mən vəziyyətdən çıxış yolu tapım. Genə də deyirəm, mənim indiki yaşayışım vəziyyətim bir otaqlı mənzildə ölümə bərabər olan şeydir, ölümə bərabərdir. Çünki az yaşlı uşaqları başa salmaq qeyri-mümkündür. Yenə böyük uşaq olsaydı, bunları nəzərə almaq olardı. İndi hal-hazırda siz məhkəməyə müraciət eləmişsiniz, ailə həyat yoldaşınızdan boşanmaq. Mən müraciət eləmişəm, maraqlı şəxs kimi Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyini qoymuşam və icra hakimiyyətini qoymuşam. Çünki bir nəfərin ailəsinin dağılmağına razıdırlar, amma mənzil verilməsinə, onun həyat şəraitini yaxşılaşdırmağına isə yox. Bununla bağlı şikayətlər eləmişsiniz, yəni konkret sizə nə cavab verilib? Və eyni zamanda şikayətim bu 2000-ci dəfə, aprelin 24-də prezident aparatına, vitse prezidentə, Mehriban xanıma ərzi ilə müraciət eləmişəm. Eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə müraciət eləmişəm. İcra hakimiyyət tərəfindən yenə də mənə bildiriblər ki, belə bina tikilməyəcək, amma yenə də deyirəm. Əmək və Əhalinin Sosial xətti ilə bu yaxın zamanda bina tikilməyəcək, amma ərzi ilə mənə Əmək və Əhalinin Sosial Müdafiə xətti ilə tikilən binada tikilərsə, mənə onda mənzil veriləcək. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi isə mənim məktubumu cavablandırıb ki, icra hakim bu işlərə bir növ səlahiyyətli icra hakimiyyətidir, rayonunuzun Beləsuvar rayonu icra hakimiyyətidir, amma sizin adınızı 2028-ci ilə ev qeydiyyatına salmayıb. Yəni, məhkəməyə müraciət etməyimizin yeganə səbəbi mənzil şəraitini yaxşılaşdırması ilə bağlıdır. Yəni, bu səbəbdən siz boşanma həddinə çatmışsınız. Bəli, boşanma həddinə ərizəsi vermişəm. Çünki evdəkilər də başa düşür ki, mən belə bir şəraitdə yaşaya bilmərəm. Yəni, ailədə başqa problem yoxdur? Heç bir ailəmdə. Həyat yoldaşınız boşanmaya razıdırmı? Heç bir razı deyil, amma səhhətimə baxır və dövlətim bu vəziyyətə qalıb məni dəstəkləyir.